dostlar. Deməli, Rusiyadan əziz vətənlər, bu 9 may bilirsiniz ki, qələbə günüdür faşizm üzərində. Rusiyada bir Azərbaycanlı ailəsinin qonşusu Rus qadın gəlib onlara qonaq olanda təsadüfən valide xanımı görür 2 gün bundan öncə. Ki bir qadın belə əsəb-əsəb odlu danışır. Soruşur ki, kimdir bu, nə məsələdir? Ona izah edirlər. Baş verən hadisəni və valide xanım kimdir bu, niyə danışır? Bu Rus qadını başlayır bizim efirdə əvvəlki kadrlara şey baxmağa. Bunu göstərdilər ki, bax burada o belə hadisə belə olub, belə olub, danışır belədir, bu 2 ildir danışır bu qadın. 5 ildir küsur yollardadır. Həmin Rus qadını valide xanım sizə bir mesaj göndərib. Уважаемая валида ана, как вовремя Великой Отечественной войны необходима была азербайджанская нефть, вы как образец матери необходимы всем и всем. Если Джеймс Уатт для оборудования придумал меру лошадиная сила, то один из великих поэтов придумал львиную силу. В каждом материнном сердце есть 1000 львиных сил. Her ananın yüreğinde 1000 aslanın kuvveti var. Bunun da görünür orada Azerbaycanlı tercüme edipler. Поздравляю вас с нашим общим праздником Победы. Желаю вам продолжения Победы. Rus anası Vera. Vera adlı bir Rus kadını ve buradan da benden xahiş edipler ki 450 manatta həmin Rus kadını əsən vətənlər valide hanıma yardım eləmək üçün 450 manat birbirine kadar rubl eləyir ki bu kadına mən yardım eləyəcəm. Buradan mən Vera hanıma təşəkkürümü bildirirəm. Yəqin ki bizim de dinləyirlər onun o qonşuları. Xahiş edirəm bizim təşəkkürümüzü çatdırın. Təsəvvür eləyin ki bir Rus kadını valide hanımın çıxışından, onun o ruhundan nəsə duyub hiss edib, soruşub, başa düşüb və şəxsən valide hanıma 9 may münasibətilə təbrik göndərib və yardım edib ki, mübarizəni davam edin biz sizlə. Və bundan sonra dəstək verəcəm mən. İstədim bunu biləsiniz, valide hanım. Qurban bəy, sağ olsun. Mən millətin astronomu bir dəfə Ərəstun bəyə dedim ki, Ərəstun bəy, mənim bir qəliz xasiyyətim var. Dedi nədir? Dedim erməni olsun, rus olsun, gürcü olsun, bir də öz qardaşım olsun. Günahkardırsa, əgər kimin səhvi varsa, mənim qardaşım günahkardırsa, erməni təmizsə mən deyəcəm yox. Mən heç vaxt deməyəcəm ki, mənim qardaşımdır deyinə. Mən bunun tərəfini saxlayayım. Məndən ötürü millətin, məndən ötürü hansısa bir ailənin və yaxud da dövlətin, ümumi danışılan bir rayonun və yaxud da kəndin ailənin, mən heç vaxt elə bir fikirdə olmamışam. Rus olsun, erməni olsun, kim olur olsun, əsl insan olsun. İnsan olsun. Və buradan sağ olumu çatdırıram, minnətdarlığımı bildirirəm. Mən ona da bir şad oldum ki, bir Rus anası qiymətləndirib və ürəyində o insanın da yəqin ki, mənim dediklərim onun ürəyindən keçib. Onun ürəyindən o da eyni fikirdə yəqin olduğumuz üçün sağ olsun, var olsun deyirəm buradan. Və Qurban bəy, o bayaq dedim yadıma çıxacaq o idi ki, həqiqətən mən bu 10 gündə ama dünən artıq ki eşidəndə ki o məni həmin o qatillərdən zərər çəkən kimi tanımayırlar. O pik nöqtəyə çatdı. Sizə deyim yenə məni həyata qaytaran Azərfridum ailəsi, haqqın yanında olan insanlar, tanımadığım yüzlərlə insanlar bu günlər arada bir deyirlər nədir, verilmiş olmasa bir dənə bir sağ ol qoyum, bir işarə verim orada. Məni yenə həyata qaytardınız. Mən yenə də həminki anayam, sağ olun deyirəm. Nə yaxşı ki varsınız Qurban bəy. Nə yaxşı ki bu ailə var. Mənim yaşamağımın, indiyə qədər yaşadığımın, oğlumun bəraət alınmasında, gələcəkdə şəhidliyinin alınmasında və tərtərə ədalət gəlməsində sizin bu haqqın yanında olan Ərəstun bəyin, Qurban bəyin və onun timsalında Oktay bəyin, Allah şəfa versin. Yəni mən ad çəkmək istəmirəm. O qədər çox insanlar var. Hətta sizə deyim ki, Bəhruz qardaşım mənim arxamda gördüyünüz bu elçinin böyük bir plakatdır, böyrümdə olan şəkilləridir. And olsun ki, Qurban bəy, xəbərim olmayıbdır. Sadəcə mənə şəkil istəyiblər, yoldaşı ilə gətirib quraşdırıbdır.
Məni həyata siz qaytardınız. Xalid qardaşım mənim balamın, oğlumun üstə bayrağı sancanda Türk bayrağı ilə Azərbaycan bayrağını mən yenidən doğuldum. Yəni demək istəyirəm, ad çəkmək istəmirəm. Kimlərsə qalmasın, məni bu həyata siz qaytardınız. Yaşadığım üçün bu günləri, o haqqa dediyim, bu yolda yürüdüyüm, o ümid işığı var ki, sonunda haqq ədalət yerini tapacaq. Mütləq, mütləq Siz bu tapacaqlar. həyata qaytardınız məni. Və Tarixi. mən yenə həminki anayam və ondan da qat qat güclü olaraq sizlərin sayəsində. Siz məni yıxa bilməyəsiniz. Bəlkə öldürəsiniz. Öldürəsi olsanız da mən babal qoymuşam. Qurban bəy hər gün mənim qoyduğum babalı efirə qoyarsınız. Mənim başıma bir iş gələsi olsa. O məsul şəxslər var hansı ki gücü çatar nə isə eləsin. O insanlar onu eləməsə bizim babalımız onun boynuna. Mən Evet. gücün çatanı eləyirəm. Əgər mənim başıma bir iş gələsi olsa, bu tərtərə ədalət gəlməsə, bu qatı xalq düşmənlərini, bu faşistlərin içəri qoyulub 120-ci maddə, 274-cü maddə qoyulmayınca yanıma deyirdi, nənəlimiz deyirdi ki, donuz sıfatında gələsiniz. Səlahiyyəti daxilində olan kimin gücü nəyə çatırsa, babal qoyuram, hər bir kəsin kimliyinə nasıl olmuyorum. Mən heç kəsə fərq qoymuram. Buradan da yenə o Rus anama sağ olsun deyirəm. Haqqın yanında olan bütün insanlara sağ olsun deyirəm. Var olun, yenə də məni həyata qaytardınız. Sizlərin sayəsində. Sağ olun Qurban bəy. Gecəniz xeyirə qalsın. Ya, sağ ol. Ya, narahat olmayın, her şey olacak. Çatındı, çok çatındı. Üzü istedim Şamur'un birden zeng geldi. Alo Vidal Bey, işte buyurun efendisiniz. Akşamınız hayır olsun Kurban Bey. Afiyet olsun. Bir tek kelime söz diyeceğim. Bu valide anamız da olur bizim. Koy kulağın açsın, işsin ben valide anam bilsin ki tersi elsinin yok ha. Bütün şahit ne kadar ki bizim evlatlarımıza işkence veripler. Onlar hamısı hansı ki helak olublar, şehit olublar. Onların heç birinin kisası yerde kalmayacak. Başta valide ananın oğlu elsin olmak şartıyla. Bizim halkımız bunun bu kisasını alacak. Bu mümkün değil. Bu aksiyon vardı. Bunu sübut eleme ihtiyaç yoktu. Ondan tam arkayın olsun valide ana. O balalarımızın kisası alınacak. Bu Azerbaycan halkı bu kisası almalıdır. Mütlekte alacak. Mütlek, İnşallah. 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 Narahat olmasın. Validana narahat olmasın. Oldu da. Sağ olun. Sağ olun. Sağ olun. Kemal Bey buyurun. Vaktimiz az kaldı. Buyurun.